Bismillahir Rahmanir Rahim, bağışlayan, rəhm eləyən, mərhəmətli, mehriban Allahın adı ilə başlayıram. Ramazan ayı məğfirət ayıdır. Günahların bağışlanması üçün ən gözəl günlərdən, aylardan, dəqiqələrdən biridir. Ramazan ayında ümmüseləmə orus tutduğuna görə gözündə bir narahatlıq yarandı. O bundan Allah Rəsuluna (s.ə.s) deyir dirçəy Allahın rəsuluna. Allahın rəsulu peyğəmbər əleyhissalam ona əmr eləyir ki, orucunu pozsun. Orcunu yesin. Və sonra peyğəmbərimiz deyir ki, gecənin qaranlığı gözlərin nurunu aparar. Yəni əgər gün boyu oruc olsan, gecə yetişəndə gözlərin görməz. Ona görə də bu ay məxfirət ayıdır. İnsan çalışa bu ayda ibadət edə, insan çalışa bu ayda daha çox itayət edə. Təbii ki, ibadətlə itaat arasında fərqlər mövcuddur. Allah bizləri Ramazan ayının fəizindən bərəkətindən ayrı salmasın.